Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin inzibati binasında çekildiği iddia edilen görüntülər gündem olub. Oxu Azın məlumatına görə sosial şəbəkədə Fövqəladə Hallar Nazirliyinin xanım işçilərinin ehtimal ki qurumun inzibati binasında xına yaxtı mərasimi keçirdiklərini əks etdirən görüntülər yayılıb. Videoda xanım işçilərin xidməti geyimlərində qadın məclisi təşkil etdikləri öz əksini tapıb. Xatırladaq ki, bir müddət öncə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının Nazirliyin inzibati binasında intim görüntüləri də yayılmışdı. Xınayaxtı mərasimindən görüntüləri təqdim edirik.